Var ki, ümumiyyətlə, ət nə qədər, kebab nə qədər yiyəcəksiniz bilərdə. Samir o gün bir dənə quzun yiyidi qutardınız. O Samir. Yəni, onun adam çox elə çəki almır və yanında o tərəvəzlər, göyərtilər. Əlbəttə, bütün pəhrizlərdə deyirlər ki, ət yiyin. Olanda ət yeməkləri üstünü verirəm. Bir də, mən bir ara yağsız ət yeyirdim, biraz səhvə yolu verirdim. Ümumiyyətlə, yağdan istifadələndirdim. Elə bilirdim ki, arası 2022-yə qədər. Sonra başladım, araşdırdım ki, yox. Sən demə, keyfiyyətli yağlar lazımdır bizə. Əlbəttə. Ondan sonra quyruq yağı, quyruğun özündən çox istifadə edirəm. Biz Avropada yaşayan qohumlarımız var. Gələn kimi bura qaçırlar o quyruqdan yeməyi. Nəyə görə deyir, dərimiz düzəlir. Oradakı o qədər yağsız yemək. Ümumiyyətlə, bu dünya məşhurları bilirsiniz də, biz bəzi insanlar bəyənmir, özelliklə də kişilər sevir indi. Qadınlar deyir, xaş, uy, vay, yox, yeyə bilmərəm, amma xaş təbii kollagendir. Dünyaca məşhur insanlar var ki, Hollywood ulduzları, Türkiyədə, qardaş ölkə Türkiyədə belə yaxın bildiyimiz, gördüyümüz, illərlə tanıdığımız və gəncliyin gözəlliyini qoruyan xanımlar, hətta bəylər var ki, deyir, mən hər gün xaş, biz deyirdik də, o zaman biz uşaq idik, o vaxt anam eləyirdi və bizim üçün qoyurdu soyuducuya, o buzluyurdu, özünü tuturdu, belə xalades deyirdilər. Onu bölürdü dilim-dilim, ana bizə yedirdirdi, biz bilmirdik. Belə marmalat kimi ağzımıza belə deyirdi ki, yeyin, yeyin. Sonra böyüyəndən sonra bildim ki, sən demə, bu xaşın donmuş variantıymış, bizə məcbur yedirirmiş. İndi istəyirəm onu, indi də amma eləmir. Kaş indi olar.